Texnologiya müəyyən bir müddətdə insanlara kömək eləyir, yəni ki, yardımçı vəzifələrdə oynayır. Amma bir müddətdən sonra bir də baxırsan ki, artıq əsas vəzifəni də texnologiya edir. Salam Sibhan, xoş gördük səni ikincidə. Mən bilirəm ki, sənin əsas tədqiqat istiqamətlərindən biri bu sosial-iqtisadi məsələlərlə bağlıdır. Hər kəsin gündəmində olan, daimi belə müzakirələrə səbəb olan istiqamətlərdən biri də bu işsizlik məsələsidir. İşsizlik məsələsində artıq yeni bir fenomen ortaya çıxıb. Bu texnologiya günü-günə inkişaf edir. Artıq biz süni zəkadan və alqoritmlərdən danışırıq, hansı ki, bunlar artıq bir çox peşə ilə bağlı risklər ortaya gətirir ki, bu peşələr artıq lazım olacaqmı texnologiyanın bu qədər inkişafına paralel olaraq. Digər tərəfdən amma biz həm də buna sevinirik ki, texnologiya günü-gündən inkişaf edir, bizim rahatlığımız artır, komfortumuz artır. Amma məsələn bu işsizlik yanı çox mənə maraqlı gəlir. Texnologiyanın inkişafı bu işsizliklə bağlı, məşğulluqla bağlı ümumiyyətlə hansı çağırışlar ortaya çıxardı? Birincisi, çox sağ ol Fərid dəvət üçün. Mən də çox məmnunam ki, ikincidə belə bir söhbət edirik. Əslində, yəni verdiyin sual kifayət qədər aktual suallardan biridir. Yəni bütün dünyanın hazırda müzakirə etdiyi suallardan biridir ki, texnologiya bu insanların rifahına necə təsir eləyəcək? Texnologiya müəyyən bir müddətdə insanlara kömək eləyir, yəni ki, yardımçı vəzifələrdə oynayır. Amma bir müddətdən sonra bir də baxırsan ki, artıq əsas vəzifəni də texnologiya edir. Misal üçün, bu artıq bu sürücüsüz avtomobillər deyək də, əvvəllər yəni indinin özündə də bizdə naviqasiyalar var. Biz o naviqasiyalara baxırıq, yolumuzu bilirik və sürücü və özümüz maşını idarə edirik. A nöqtəsindən bizi B nöqtəsinə aparır. Burada heç bir problem yoxdur. Yəni texnologiya bizə ilkin mərhələdə kömək elədi. Ancaq indi nə olur? İndi artıq belə görünür ki, texnologiya təkcə bizə kömək eləmir, həm də bizim işimizi də əlimizdən alır. Necə? Artıq sürücüsüz avtomobillərdən biz danışırıq. Sürücüsüz avtomobillər artıq mövcuddur, hətta bəzi yerlərdə istifadə olunur. Və bu gələcəkdə tutalım ki, daha çox ölkələr bundan istifadə etdikcə biz görəcəyik ki, artıq çox yaxşı maşın sürməyin belə deyək də heç bir mənası yoxdur. Və yaxud da ki, indinin özündə yəni dünyanın ən yaxşı şahmatçısı belə, yəni bir süni zəka ilə heç yəni oynaya bilməz də, mümkün deyil. Yəni udzacaq. Məsəl üçün 1990-larda yəni biz heç bunu fikirləşə bilməzdik. Yəni məsəl üçün Kasparov özü ilk dəfə məsələn şahmatda bu uduzmamışdan əvvəl bu məsələləri gülürdü. Məsələn, onun müsahibələri var idi bundan bağlı. Yəni mümkün deyil də. Ancaq indi heç biz o müzakirə belə eləmirik. Bu belə görünür ki, bu gələcəkdə də bu texnologiya inkişaf elədikcə əsasən məsəl üçün mən belə hesab edirəm ki, əsasən orta sinifin gördüyü işlər sıradan çıxmağa başlayacaq. Bürokratik işlər. Misal üçün hansısa bir sənədlərin klassifikasiyası, kargüzarlıq məsələləri, yəni hansılar ki, gündəlik işlərdir və yenilik tələb eləmir. Məsəl üçün bir oteli fikirləşək ki, otelin təmizliyi, otel təmizləmək və orada hansısa təmizlik işləri, gigiyenik işlər aparmaq, burada yenə də insanlar olacaqdır. Ancaq otelin girişində mən artıq Avropada olanda orada görürdüm ki, artıq otelin girişləri belə deyək ki, avtomatikdir. Girirsən, kod var, yığırsan, otel daxil olursan, səni heç kim qarşılamır, resepsiyon yoxdur və oradan qalxırsan liftlərlə. Ancaq təbii ki, həmin sənin o qaldığın oteli təmizləyən kimlərsə var. Yəni o işlər qalacaqdır. Daha çox qeyd etdiyim kimi gündəlik görülən rutin işlər, klassifikasiya, tutalım ki, hansısa hüquqi mətnləri yaxud da digər mətnlərin analizi. Bax bu məsələlərdə biz görürük ki, texnologiya, süni zəka artıq insanları bir növ çıxardır. Burada maraqlı bir məsələ ortaya çıxır. Çünki hökumətlərin bu məsələyə reaksiyası və hazırlaşması necə olmalı? Məsələn, iqtisadçılar Azərbaycanda əmək bazarı ilə bağlı danışanda tez-tez deyirlər ki, bizim iqtisadi fəal əhalinin cəmi 17%-ə yaxın ali təhsillidir. Hələ mən onu qırağa qoyuram ki, 17%-in nə qədəri doğrudan da keyfiyyətli ali təhsil alıb. Çünki Azərbaycan universitetlərinin keyfiyyətli təhsili hər zaman müzakirə olunur.
Bu göstəricilə biz yəni nəinki qonşu ölkələrdən, bir çox inkişaf etməmiş ölkələrdən çoxundan geridəyik. Dünya ortalamasından inkişaf etmiş ölkələrdən 2 dəfəyə yaxın geridəyik. Yəni belə olan bir şəraitdə məsələn Azərbaycan kimi resurs ölkələri, hansı ki burada əlavə dəyər yaradan istehsal çox yoxdur və s. Bunlar necə hazırlaşmalıdır hökumətlər? Çünki hal-hazırda ən azı nəzəriyyə üzərində belə ki, işsizlik müavinətləri təklif edir bəzi ölkələrdə müəyyən məşğulluq proqramı var. Bunlar bir tərəfdən mənim maraqlı hökumətlər buna necə reaksiya verməlidir, digər tərəfdən insanların peşə seçiminə necə təsir edəcək? Artıq bizə daha çox aşağı ixtisas tələb edən peşələrin, məsələn, peşə məktəblərinə, orta ixtisas təhsil müəssisələrinə mi yönəlmə olacaq, yoxsa universitetlər boş qala bilərmi? Bu təhsil və hökumətin siyasəti baxımından necə yanaşmaq olar buna? 2015-ci ildə mən səhv eləmirəmsə TDK-nın bir araşdırması vardı. Deyəsən həmin vaxtı onun adı TDK idi. O deyirdi ki, 2025-ci ildə əmək bazarında olan gənclər mövcud əmək bazarının şərtlərinə ancaq 25%-nə tələblərə cavab verəcək. 2015-də deyirdi bunu. Biz artıq ondan 7 ildən çox vaxt ötübdür. Və belə bir ciddi bir addım da atılmadı da. İndinin özündə mən belə baxıram ki, o vaxtında peşə təhsilinə, vaxtında bu günün çağırışlarını tam olaraq təhlil eləməmək elə gətirdi, ona çıxardır ki, biz bəzi infrastruktur qurulmasına, bu sahədə addımların atılmasına artıq bir xeyli vaxt arxada qaldıq. Bəlkə də bu işlərə 2010-da, 2011-də start alınsaydı, indi daha fərqli bir mənzərə olardı. Ancaq biz indi hələ bu sahədə investisiya, startaplar və s. yəni biz onların önəmini indi hələ cəmiyyətdə müzakirə edirik. O da çox az, çox cılız belə. O ki qaldı belə deyək də hökumətlər buna necə reaksiya verməlidir? Əslində bu çox şaxəli bir sualdır. Mən belə deyim ki, təbii ki, bunun birinci tərəfi təhsildən start almalı idi, başlamalı idi. Yəni təhsildə belədir ki, yəni biz təhsili mən belə fikirləşirəm ki, hər bir ölkə öz üçün müzakirə etməlidir. Təbii ki, ümumi dəyərlər var, ümumi trendlər var. Ancaq bu günlərdə məsəl üçün mənim üçün 11 illik bir təhsil nə qədər insanlar 11 illik təhsil mənə görə biraz çoxdur. Müddət olaraq çoxdur. Universitet təhsilinin özü. Bizdə indi yeni mən səhv eləmirəmsə sosial-iqtisadi proqramda həyat boyu öyrənmə deyə bir söz qoyulubdur. Ki, yəni insanlar həyatları boyunca bir neçə ixtisas dəyişəcəklər. Ancaq gəlin görək ki, o ixtisaslar onlar harda dəyişəcəklər? O dəyişməyə yer, o bacarıqları verə biləcəkmi, verə bilməyəcəkmi? Bax belə problemlər var da. Mən belə baxıram ki, bizdə bununla bağlı hələ ki infrastruktur, kadrlar, o öyrənmək istəyənləri öyrədənlər hələ yoxdur və yaxud da çox azdır. Bax bu azlığın özü mənə belə gəlir ki, biz o çağırışlara heç də adekvat cavablar verə bilməyəcəyik. Düzdür, indi belə deyək ki, peşə təhsili ilə bağlı addımlar var, xüsusi bir agentlik yaradılıbdır, nazirlik özü müəyyən bununla bağlı pullar ayrılıb, özü də o pullar işsizlikdən sığorta fondundan ayrılan, yəni işləyən şəxslərin işsizlikdən sığortaya ödədikləri pul hesabına həyata keçirilir, yeri gəlmişkən, həmin o büdcədən deməli xərclənir. Bax, bütün bunlara baxanda mən görürəm ki, biz hələ də çağırışları düzgün təhlil edib, cəmiyyətdə bunları müzakirə etmək, ümumiyyətlə dövlət nə dərəcədə bu çağırışları təhlil edir, analiz edir. Yəni mən bundan çox da açıq əmin deyiləm. Mənə elə gəlir ki, biz daha çox baxırıq qərbə, xarici ölkələrə, oradakı çağırışlara baxırıq və o çağırışları belə deyək ki, xaotik formada götürürük və istəyirik ki, hə, orada var, bizdə də olsun. Amma o necə olacaq bizdə? Oradakı kimi bizdə o kadrlar varmı? O peşə təhsili biz deyirik. Məsəl üçün peşə təhsilində bizim nə qədər o peşələri deyə biləcək kadrlarımız var və məsəl üçün peşə təhsilində olan şəxslər 300 manat hazırda pul verirlərdi o şeydə. Yəni bu 300 manat bu insanların marağını cəlb edən şeylər deyil, başa düşürsünüz. Yəni bu stimullaşdırıcı şey deyil, 300 manat sən şəxslərə vermək. İkincisi, mən heç maarifləndirmə görmürəm bu peşə təhsili ilə bağlı.
Azərbaycanda ən çox nədir? Valideynlər istəyirlər ki, uşaqları universitetdə təhsil alsın. Ancaq halbuki heç universitetdə təhsil almaq da belə baxanda indiki dövrdə bir şey sənə vermir də, sadəcə bir kağız verir ki, hə sən bu universitetdən məzunsan. Amma sənin biliyin nə qədərdir, bacarığın nə qədərdir, əmək bazarındakı tələblərə nə qədər cavab verir. Və bu məncə biraz da artıq indiki şəraitdə artıq biz bəzi çağırışlarda gecikmişik deyə mənə elə gəlir ki, burada artıq dövlət daha çox müdaxilə etməlidir. Bir planlama həyata keçirməlidir. Ən azından qısa, məsələn 5 il, 10 il. Universitetlərin belə deyək ki, tələbləri ilə mövcud əmək bazarının gələcək tələbləri müzakirə olunmalıdır və universitetlərə ona uyğun belə deyək ki, fakültələr verilməlidir. Və bir müddət belə deyək də planlı əmək bazarı üçün kadrları hazırlamaq lazımdır. Bununla bağlı mən bir rəqəm xatırlayıram. 2030-cu ilə qədər məşğulluğun artırılması ilə bağlı bir strategiya, bir sənəd var. Orada hökumət özü açıqlamışdı ki, Azərbaycanda 25-34 yaş arası ali təhsilli gənclərin 70%-ə yaxını dövlət sektorundadır və artıq indidən, hətta bu sənəd 4-5 il öncə açıqlanmışdı, özəl sektorda ixtisaslı kadr çatışmazlığı var. Bəli, çox ciddi var. Çünki bu həm də ondan asılıdır ki, bizdə belə deyək də, o təhsil sistemindən çıxan şəxslər, baxın, özəl sektor elə bir şeydir ki, burada mən bayaq qeyd etdiyim kimi də hazır, məsəl üçün, hansısa kağızları klassifikasiya eləmək, hansısa sadə işləri görmək və s. özəl sektor bunu istəmir. O daha çox belə də profit qazanmaq istəyir və onun üçün maraqlı olan odur ki, işçilər nə qədər təşəbbüskardır, aktivdir, dəyər yaradırlar. Bax, bu aktiv insan 35 yaşından, 30 yaşından sonra yaranmır. Bunun yaranması üçün o əvvələ qayıtmaq lazımdır, təhsilə. Yəni, təhsildən, məsələn, 11-ci sinifi bitirən gənclər nə qədər tutalım ki, təşəbbüskarlıq onlarda var. Ümumiyyətlə, onlar o təşəbbüskarlığı harda öyrənməli idilər ki, orada öyrənməyiblər. Bu məsələ var da. Yəni, sən tutalım ki, əvvəldən o təhsil sistemindən bu məsələləri düzəltməyəndə, sonra bu adamlar sabah gəlir əmək bazarına və istəyirlər ki, getsinlər dövlət işinə. Niyə? Çünki dövlət işi daha sabitdir, işləri itirməmək qorxusu daha çoxdur, daha belə deyək, təminatlar çoxdur, tutalım ki də. Düzdür, maaşları stabildir, belə məsəl üçün də 2000-dən əgər sən start alırsansa, artıq 10.000-ə qalxmağın çox çətindir. Yəni, amma bu özəl sektorda mümkündür, daha çox işləyib 2 ilə 10.000 də ala bilərsən də. Yəni, amma insanlar üçün bu maraqlı deyil, çünki o mindset, o düşüncə tərzi artıq məktəbdən belə deyək ki, gəlməyibdir. Aşağı yuxarı sən qeyd etdiyin kimi də hamı fikirləşir ki, bitirəcəm dövlət işi, amma dövlət işinin bir limiti var da. Yəni sən artıq biz işlərin azalmasından danışırıq. Məsəl üçün əvvəllər ən adi misalda biz uşaqlıqda gördük ki, metroya girəndə o coinlər, o balaca coinlər gedirdi, oradakı belə o xanımlardan alırdı və onları atırdıq, keçirdik. İndi o xanımlar yoxdur orada. Çünki artıq biz kartla, məsəl üçün də vururuq, keçirik. Bu ən bəsit, yəni belə misallar çoxdur ki, əvvəllər uşaqlıqda gördüyümüz, amma indi görmədiyimiz sahələr var, itiblər olar. Hətta sən dediyin misalın özündə belə bir dəyişiklik var. Son dövrlərə qədər o həmin xanımlar olmayanda aparatlardan istifadə edir. Axı bir neçə aydır Bakı kartı onlayn olaraq balansını artırmaq mümkün. Hətta o aparatlar da artıq Hətta o aparatlar da yoxdur. O aparatlar yoxdursa, o aparatlara baxan, o texniki şeylərə baxan insanlar da yoxdur təbii ki. Bax, bunlar yox olduqca, yəni xırda-xırda da, bunlar axırda sabah böyüyür. Bu böyüdükcə sən bunlara iş tapmalısan. İndi misal üçün hazırda dövlət əsaslı, məsəl üçün SOCAR olsun, dəmir yolları olsun. Bunlar tam ki 50.000 işçi işlədirlər. Halbuki 30.000 də işləsələr olar da 50.000 daha çox. Niyə onlar işlədirlər? Çünki fikirləşir ki, onlara maaş verim, yəni ali təhsillər və s. Yəni onlara, çünki əgər onlar da o maaşı verməsələr işsiz qalacaqlar da. Hələ ki neft hesabına, digər yəni resurslar hesabına onlar həmin işlərdə qalırlar. Amma bu keçid çox sürətlə olacaqdır. Yəni çünki bunu fikirləşmək lazımdır. Mən Gəncə-Bakı qatarı ilə məsələn istifadə edəndə orada gördüm ki, şeylər var, belə deyək, konduktor deyirlər də, orada oturan xanımlar var. Bir anlıq fikirləşdim ki, bunlara görürsən burada nə ehtiyac var?
Həqiqətən də artıq mən bu yaxınlarda gördüm ki, açıqlama verilib ki, biletlər də onlayn alınacaq, ora daxil olunacaq və s. Əvvəllər onlayn alsam belə kassadan bileti Bəli, götürmək bəli, məcburiyyəti var. kassadan bileti götürməliydin və o kassada sənə bileti verən şəxs var da. Artıq heç ona da ehtiyac qalmayacaq. Oradakı konduktorlara da ehtiyac olmayacaq. Yəni bunların özləri yavaş-yavaş görürsən ki, bu ancaq o şəxsləri əmək bazarına yenidən reinteqrasiya eləmək çox çətin olacaq. Çünki onunla bağlı bir plan, proqram mən hazırda görmürəm. Bəlkə də elə yaxşı olar ki, o qurumların özləri hansı işləri ki, gələcəkdə itəcək, 3 ilə, 5 ilə onu bir gözlənti kimi yaradıb, həmin şəxsləri bu peşə treninqlərinə cəlb eləməlidirlər indidən artıq. Çünki məsəl üçün Azərbaycanda mən belə baxıram, ən çox işləyirlər insanlar mağazada, xidmət sahələrində də. Məsəl üçün artıq xaricdə elə mağazalar var ki, heç orada şey yoxdur, satıcı yoxdur, kasser yoxdur. Bu adamlar sabah Azərbaycanda belə mağazalar açılsa, bu işçilərin gələcəyi, aqibəti sual altındadır. İndi artıq hər şeyi, bütün o həlləri, nəyisə axtarmağı və s. bunu artıq internet, Google bizim üçün edir. Bizə lazım olan şey məlumat deyil, o məlumatın analizidir. Mən belə fikirləşirəm ki, gələcək artıq o analizlər üzərində qurulacaqdır. Biz bu dəqiqə heç istəmədiyimiz qədər hər yerdən məlumat alırıq. İstənilən qədər, yəni saysız hesabsız. Kitablardan, nə bilim, internetdən ən çox, sosial şəbəkələrdən. Yəni ən önəmli məsələ nədir? O məlumatı filtr etmək. Məsəl üçün dezinformasiyalar nədir burada? Bu analizlərdə, bu məlumatlardan nəticə nədir? Onları necə analiz etməliyik və s. Bax bunlar mən fikirləşirəm ki, bizim gələcək, yəni əmək bazarına tələbatı olacaqdır. Bunun üçün də buna uyğun kadrlar, gənclər yetişdirmək lazımdır. Və buna uyğun gəncləri yetişdirmək üçün də təbii ki, sənin gənclərində, kadrlarında nə olmalıdır? Sorğulama, tənqidi düşüncə, məlumatlarla işləmə bacarığı. Yəni bunlar hamısı bir kompleks məsələdir. Və bizim gənclərimizdə məsələn bu dəqiqə universitet, ali məktəblərdə və yaxud da ki, orta məktəblərdə də bax bu o sorğulama gücünü, o sorğulamanı verəcək bacarıqda kadrlar, müəllimlər yoxdur. Mən belə başa düşürəm. Çox sağ olun, çox maraqlı müzakirə üçün təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm.